Prezident İlham Əliyevin regionların sosial iqtisadi inkişafına, bölgələrdə abadlıq quruculuq işlərinin aparılmasına göstərdiyi diqqət və qayğının nəticəsi olaraq bu gün Sumqayıt şəhərində infrastruktur və sosial layihələr uğurla həyata keçilir. Şəhərdə 4 ildik aparılan genişmiqyaslı tikinti, quruculuq və abadlıq işləri sürətlə davam etdirilir. Abadlıq işləri çərçivəsində çoxmənzili yaşayış binalarının dam örtükləri yenisi ilə əvəz olunur. Son 4 ildə 1150-dən artıq binanın dam örtüyü dəyişdirilib. Bildirək ki, təkcə 2019-cu il ərzində Sumqayıtda 5 məhəllə, 9 mikrorayon, Hacı Zeynalabdin qəsəbəsi, Stansiya Sumqayıt, Tuq zavod, Dəmir yol yaşayış məsələlərində 263 yaşayış binasının örtüyünün dəyişdirilməsi işləri başa çatdırılıb. Ölkə rəhbərinin tapşırığına əsasən 2019-cu ilin noyabr ayında əlavə olaraq 100 binanın, dekabr ayında isə 2020-ci ildə daha 100 binanın örtüyünün dəyişdirilməsinə görə vəsait ayrılıb. Yaşayış binalarında 4500 kvadrat metr çifer, 90400 kvadrat metr yumşaq örtüyü cari təmir edilib, 810 paqometr su axıdıcı bor quraşdırılıb. Bütün bu görülən işlər sakinlərin rifah halına yüksəlməsinə yönəlib.